Bundan sonraki hədis Abdullah ibn Əbi Bəkrin hədisidir. Tabiinlərdən olan Abdullah ibn Əbi Bəkr. Bu hədisdə Qurana toxunmaq üçün dəstəmazın şərt olması barədədir. Ən Abdullah ibn Əbi Bəkr rəhməhullah ən fil kitab illəzi kətəbəhu Rasulullah sallallahu aleyhi ve sellem li Amr ibn Hazm əllə yəməssəl Qur'an illə tahir rəvahu Malik mursələ və vasaləhun Nəsai və ibn Hibban və huvə məlul. Abdullah ibn Əbi Bəkr rəhməhullah deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin Amr ibn Hazm'a yazdığı kitabda keçir ki, Qurana yalnız pak insanlar, təmiz insanlar toxunsun. Yəni, dəstəmazlı insanlar toxunsun. Hədisi İmam Malik rəhməhullah mursəl olaraq rəvayət edib və İmam Nəsəy rəhməhullah isə hədisi mövsul, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemə bitişik olaraq rəvayət edib və həmçin İbn Hibban hədisi rəvayət edib və hədisdə illə var, yəni hədisi zəifliyini bildirən səbəb var. Hədisin ravisi Abdullah ibn Əbi Bəkr ibn Muhammed ibn Amr ibn Hazm Əl-Ənsari Əl-Mədəni Əl-Qadi. Hədisin ravisi Abdullah ibn Əbi Bəkr ibn Muhammed ibn Amr ibn Hazm Əl-Ənsaridir və Mədinə şəhərində yaşayan alimlərdən olub, qazi olub, tabiin olub və mötəbər, mötəməd, yəni ravilərdən olub, abidlərdən olub və bir çox insanlar ondan hədis rəvayət edib. Atası Əbu Bəkir İbni Muhammeddən və həmçin başqalarından özü də hədis rəvayət edib və ondan da İmam Zuhri və həmçinin İmam Malik və həmçinin Hişəm İbni Urvə və başqaları hədis rəvayət ediblər və Abdullah İbni Əbi Bəkir Hicrətin 135-ci ilində və həmçinin deyilib ki, 130-cu ilində vəfat eləyib. Şeyx buyurur ki, hədis dəlildir ki, Qurana dəstəmazsız toxunma haramdır. Və bu da cümhur ilm əhlinin rəyidir. İstər sahabələrdən olsun, həmçinin tabiinlərdən və həmçinin də 4 imamın rəyi budur ki, Qurana dəstəmazsız toxunmaq haramdır. Və həmçinin bu hədisin özündə zəiflik olsa da və başqa hədislər var ki, bir-birlərini gücləndirir. Bir-birlərini gücləndirir ki, Qurana dəstəmazsız toxunmaq haramdır. Və bu hədislərdən Süleyman ibn Musənin rəvayət etdiyi hədisdir ki, deyir ki, eşitdim ki, Salman radiyallahu anhu daha doğrusu Salman radiyallahu anhu yox, Səlim atasından rəvayət edir. Səlim atasından rəvayət edir və deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurdu, Lə yəməssəl Qur'anə illə tahir. Qurana yalnız pak insan, yəni dəstəmazlı insan toxunsun. Və həmçinin Abdullah ibn Yezidin rəvayət etdiyi hədisdə deyir ki, "Künnə məəsəlmən fəxaracə yaqdi həcətəhu tümmə cə." Deyir ki, biz Salman radiyallahu anhu ilə, yəni Salman Fəris radiyallahu anhu ilə idik və o deyir, ehtiyacını ödəmək üçün çıxdı və sonra qayıtdı, sonra gəldi. Mən dedim ki, ey Əbu Abdillah, dəstəmaz alsan yaxşı olardı, çünki deyir, biz səndən bəzi ayələr soruşacaq. O da dedi ki, mən Qurana toxunmayacağım ki, mən Qurana toxunmayacağım, yəni hifzimdən sizə ayələr deyəcəm. Yəni, sonra deyir ki, Salman radiyallahu anh dedi ki, innəmə lə yəməssuhu illəl mutahharun. O Qurana pak olanlar, yalnız pak olanlar toxunar. Və sonra deyir ki, bizim istədiyimiz qədər bizə Qurandan oxudu. Və bunun da mənası odur ki, Salman radiyallahu anhu bu ilə qəst edirdi ki, mən toxunmayacağım ki, hətta dəstəmaz alım. Yəni, demək istəyir ki, əgər toxunsaydım, dəstəmaz alardım və sonra həmin ayəni gətirir ki, lə yəməssuhu illəl mutahharun. Ona yalnız pak olanlar, təmiz olanlar toxunarlar. Və elm əhlindən də bu barədə ixtilaf var. Bəziləri hətta onun
vacib olmadığını, şərt olmadığını deyirlər dəstəmazın və deyirlər ki, dəstəmazsız toxunmaq caizdir. Və ilm əhlinin əksəriyyətinin rəyi və səhih olan da budur ki, Qurana toxunmaq, dəstəmazsız toxunmaq caiz deyildir. İstər Quranın içərisindəki yazılara olsun, istərsə də Quranın vərəqlərinə, yəni o yazıların ətrafındakı boş yerlərə toxunmaq olsun, Qurana toxunmaq dəstəmazsız caiz deyildir. İxlasla.com saytı tərəfindən təqdim olundu.